Hər vaxtınız xeyir, ayrı bir 24-də gündəmə baxırsınız. Bugünkü mövzumuz Brüsseldə keçirilməsi planlaşdırılan NATO Alyansının sammitini əhatə edəcək və zirvə toplantısında NATO-nun 2030-cu ilədə yeni strateji konsepsiyası, Rusiya və Çinə dair məsələlər, texniki inkişafın güclənməsi, iqlim dəyişməsinə qarşı mübarizədir, kiber məkandır, kosmosdan gələn təhdidlərdir və digər nüansların müzakirəsinin aparılması məsələsi gündəmdədir. İki tərəfli görüşlər təşkil edilib. Misal üçün Türkiyə prezidenti Recep Tayyip Erdoğanla Makron arasında söhbət olub. Bu danışığın detalları hələ ki tam şəkildə açıqlanmır. Ortadakı məlumatlar üzərindən bir müzakirəmiz olacaq. Gürcüstan barədə danışılıb. Alyansa qatılarsa bu ölkənin vəziyyəti və xüsusən şimal qonşusunun atacağı addımlar necə dəyişə bilər? Baxın, bu da müzakirə predmetimizdir. Buraxılış ərzində bir çox məsələləri müzakirəsinə aparacağıq. Studiyamızın qonağı isə Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu. Elxan müəllim, xoş gəlmisiniz. Axşam xeyir, Fəxri. Elxan müəllim, bu sammitdə bir çox ölkə iştirak edir və elə birinci sualım da bundan ibarət olacaq ki, təəssüratlar nələrdən ibarətdir? Mövzular hansı ki qoyulub qarşıya və bu sammitin keçirilməsinin tarixi təsadüflüyü var mı, yoxsa hər biri planlaşdırılmış şəkildədir? Bilirsiniz, mütəmadi keçirilir NATO-nun sammitləri. NATO sammitindən öncə amma böyük yetkililərin də toplantısı oldu Böyük Britaniyada. Amerika prezidenti Joe Biden bu ilk Avropa turnesidir və hədəflərə fikir verin. Əvvəlcə Biden gəlir Londona, orada Böyük Britaniyada böyük yetkililərin toplantısı, oradan gəlir Brüsselə, NATO toplantısına, oradan da keçəcək İsveçrəyə, Rusiya prezidenti Putinlə görüşəcək. Amma NATO çərçivəsində də müxtəlif görüşlər var, o cümlədən Türkiyə Cumhurbaşqanı Recep Tayyip Erdoğan bu saatlarda da görüşməlidir, bu dəqiqələrdə görüşməlidir. Sonra geniş mətbuat konferansı olacaq, ona da istəsə sonra toxunaq. NATO-nun öz sammitinə gəldikdə isə mütəmadi keçirilən sammitlərdir. Müxtəlif məsələ, siz də qeyd etdiniz, Rusiya ilə bağlı məsələ. Məsələn, böyük yetkililərin toplantısı iki hədəf göstərildi ki, buna qarşı mübarizəmiz davam etdirməli. Rusiya və Çin. Rusiya ilə bağlı narahatlıqlar var, Rusiyanın qonşularına yönəlik siyasətindən narahatlıqlar, kiber hücumlarla bağlı Rusiyaya çox böyük ittihamlar, üstəgə də Çinə qarşı çox böyük ittihamlar, insan haqlarından tutun, digər mövzular, Çinin hərbi qüdrətinin artması, qonşularına təhdid yaratması, bütün bu məsələlər necə ki, Böyük Britaniyada böyük yetkililərin toplantısında müzakirə edildi, eləcə də Brüsseldə müzakirə edildi bu məsələlər, əsas bu təhdidlər. O ki, qaldı yeni üzvlərə, bu dəfə də yeni üzvlər məsələsi həll olunmayacaq. Yəni, Gürcüstan və Ukrayna yenə də qapıda gözlətdirirlər. 2000-ci illərin əvvəllərinə bu iki ölkəni qapıda gözlətdirirlər. Hər dəfə də deyirlər ki, sizə tarix veriləcək. Amma tarix verilmir və deyir ki, qoy hələ Gürcüstan və Ukrayna islahatları davam etsin. Yəni, bu islahatlar da nəyə qədər davam etsin? Bunun bir limiti var mı? Axı, bir çox dövlət Şərqi Avropa və Baltik ölkələri NATO-ya belə deyək, NATO üzvünə qəbul olundu. Biraz ölkəyə münasibət var Gürcüstana və Ukrayna. Amma bütün bəlalar da məhz buna görə baş verdi Gürcüstanda və Ukraynada. Vaxtında 2008-ci NATO-nun Buxarest toplantısında Gürcüstan və Ukraynanın üzvlüyü təmin olunsaydı, o zaman şanslar böyüdü. Amerika da dəstəkləyirdi. Bəlkə də belə deyək, də Gürcüstana qarşı müharibə baş verməzdi, Abxaziya Osetiyanı itirməzdi Gürcüstan və yaxud Ukrayna Kırımı itirməzdi, Donbassda separatçı bölgə yaranmazdı. Bu dəfə də Gürcüstan və Ukrayna çox çalışdılar ki, heçəmizə bu toplantı onlara tarix verilsin. Hətta ondan narazı qaldılar ki, Kiyev və Tiflis onları dəvət etməyiblər, məsəl üçün, bu toplantıya. Heçəmizə dəvət edib qonaq qismində iştirak etsin. O da yoxdur. Yenə vaxt verir və bu Ukrayna prezidentini daha çox narazı salır. Vladimir Zelenski, o açıq tənqid edir artıq. Deyir, ya, bəsdir, bizi gözlətdirdin. Heç Almaniyanı götürün, ikiyüzlü siyasət yürüdür. Bir tərəfdən deyir ki, Rusiyaya qarşı müəyyən tədbirlər, addımlar atılmalı. Digər tərəfdən boru xətti inşa olur, şimal axanı ki, və Ukrayna ondan narahatdır ki, o boru xətti tikilsə... Ukrayna artıq alternativ kimi istifadə çıxacaq. Bəli, Ukrayna ondan kənar vəziyyətdə qalacaq. SSR vaxtından o tikilən boru xətti istifadə çıxacaq və Ukrayna onsa kasıb bir dövlətdir. İlli itkisi 3 milyard dollar olacaq. Və Amerikanın özü də siyasətini bir qədər korrekt etdi. Yəni, Donald Trump prezident olanda Almaniya və digər şirkətlərə qarşı sanksiyalar tədbiq edir ki, o boru xətti tikilməsin. Joe Biden prezident oldu, elan etdi ki, sanksiyalar tədbiq olmayacaq. Bir argument də buydu ki, anlamaq olar əslində argumentini, ki 95% layihə artıq bitmək üzrədir.
Yəni, bu təsir olmayacaq. Amma, belə deyək, Ukrayna yenə də oyundan kənar vəziyyətdə və Zelenskinin əsas istəyi və xahişi bundan ibarət idi ki, Bidenlə, Putinlə görüşdən öncə onunla görüşsün, Zelenski ilə görüşsün, müəyyən təkliflər də ola bilər. Amma görüş alınmadı və Zelenskiyə bir mesaj göndərdilər ki, səni daha sonra Ağ evə dəvət edəcək. Bu da Zelenski yenə də belə deyək də xətrinə dəydilər. İndi NATO toplantısına yenidən qayıtdıqda, yəni sıradan bu yenə də bu məsələlər müzakirə olar. Rusiya Çin təhlükəsi haqqında fikir mübadiləsi olacaq, yeni üzvlər qəbul olunmayacaq. Yəni yekun qərarlar belə deyək də dünya siyasətinə elə böyük təsir olmayacaq. Xanım, bir çox məsələlərlə bağlı ətraflı şərh verdiniz. Almanyanın iki şaxəli siyasət yürütməsi məsələsinə gəlincə, Almanya bu gün keçirilən bu NATO samitində də bir sıra məsələlərə toxunub Almanya tərəfindən kansler Angela Merkel, Joe Biden də danışıb, biraz əvvəl barəsində danışdığınız məsələlərlə əlaqəli. O ki, qaldı Ukraynanın bu layihədən kənar qalacağını bilə-bilə narahat olması, bu təbii ki, normal bir prosesdir. Rusiyanın da alternativ bir layihəsi də var, əgər Balkan ölkələrinə qazı istiqamətləndirmək istəyirsə, Belarus ərazisindən də bu ərazilərə təbii ki, istiqamət götürə bilər. Üstəgəl, Türk axınında gedir və Ukraynanın tərəfi də çox gözəl bilir ki, artıq ona ehtiyac yavaş-yavaş kənarlaşmağa doğru gedir. Rusiya məlum məsələdə onun istiqaməti hansı yerdədir. Və Joe Biden, biraz əvvəl barəsində danışdığınız Rusiya və Çin məsələsinə dair bir sıra açıqlamalar verib. Təklif edirəm, onu izləyək. Daha sonra Merkelin də bir müsahibəsi var. Son illər ərzində NATO ölkələrinin qarşısında yeni çətinliklər ortaya çıxıb. Bu tərəfdə sərgilədiyi davranışlarla bizdə narahatlıq yaradan Rusiya, digər tərəfdə isə insan haqlarını görməzdən gələn Çin dayanır. İstəyirəm bütün Avropa bilsin ki, Birləşmiş Ştatlar artıq buradadır. 2014-cü ildə baş tutan Wales samitindən bugünədək alyansa üzv ölkələrin götürdüyü öhdəliklərə əməl etməsi bizi məmnun edir. Qrupa daxil olan 10 ölkə artıq hərbi xərclərin artırılmasına qərar verib. Digərləri də bu istiqamətdə fəaliyyətlərini davam etdirir. Bəli, tamaşaçılar, Joe Bidenin müsahibəsini izlədi və növbəti çıxış Angela Merkelin çıxışıdır ki, burada da bir çox gözləntilər var idi ki, Angela Merkel daha yumuşaq mövqeyi sərgiləyəcək, amma necə ki, şimal axını məsələsində Rusiya ilə bəzi məsələlərdə həmrəy olur, amma burada da bir fərqli bir yanaşma ortaya qoyulub, fərqli yanaşma əslində o qədər də fərqli deyil, müttəfiq ölkələrin birgə yanaşmasını ortaya qoyan Merkel qeyd edib ki, faktiki olaraq, yəni Joe Bidenin dediklərini faktiki olaraq təkrarlamış sayılıb. Bu müsahibəni də izləyək, daha sonra Elxan müəllimlə müzakirəmizi davam etdirəcək. NATO samiti çərçivəsində müzakirə ediləcək mövzular bizim hamımızı narahat edən məsələlərdir. Ən prioritet mövzu isə Rusiya, eləcə də Hind-Sakit Okean regionunda Çinin artan nüfuzudur. Bundan əlavə, Əfqanistandan qoşunların çıxarılması, kiber hücumlar, NATO ölkələrinə qarşı aparılan yanlış informasiya kampaniyaları kimi mövzular ətrafında da fikir mübadiləsi aparacaq. Ukrayna ilə mövcud olan gərginlik də gündəmdədir. Samit çərçivəsində NATO-nun Gürcüstan və Ukrayna ilə gələcək əməkdaşlıq imkanları barədə digər ölkə liderlərinin fikirlərini öyrənməyə çalışacağıq. İnsan haqları ilə bağlı Belarusda yaşanan narahat edici məqamlar da diqqət mərkəzində olacaq. Bəli, Merkel də izlədi və Bidenin dediyi məsələ, davranışları da narahatlıq yaradan Rusiya və insan haqlarını görməzdən gələn Çin. Elxan müəllim, bu fikirlərlə razısınızmı? Bəli, razıyam böyük ölçüdə. Məsəl üçün, böyük yetkililərin toplantısında Böyük Britaniyada Joe Biden bir təklif deyilən sürdü. Çox maraqlı təklifdir, amma reallaşacağı məndə müəyyən suallar doğurur. Bunu əvvəl də söyləmiş. Nədir təklifin mahiyyəti? Bilirsiniz ki, illərdir Çin bir təklif irəli sürüb və onu reallaşdırır əslində. Bir kəmər, bir yol. Böyük İpək yolunun bir tərkib hissəsi. Burada Azərbaycanın iştirakı haqqında da söhbətlər var, Türkiyədə var. Hamı istəyir ki, bu layihədə yer alsın. Biden təklif edib ki, Böyük Britaniyada Çinin bu layihəsinə bir alternativ layihə düşünülsün, böyük yetdilər. Yaxşı, maraqlı təklifdir. Amma ortada bir layihə varmı? Çinin konkret layihəsi var. Bu bir. İkincisi, mən özüm də öz yazılarımda Çinin müəyyən siyasətini tənqid edirəm. İnsan haqları ilə bağlı Uyğurlara qarşı bu davranışlara çox əziyyət verirlər Uyğurlara və yaxud qonşu dövlətləri hədələyir Hindistanı, Yaponiyanı, Avstraliyanı.
iqtisadi qüdrəti artdığına görə 2000-ci illərdən başlayır, hərbi qüdrətini də artırır. Və bundan qorxmağa başlayan qonşu dövlətlər, həm də Avropa və Amerika ehtiyatlanmağa başlayır. Amma alternativ nədir? Bilirsiniz, Çin Amerikadan fərqi nədir? Amerika biraz ağıl qoymağa çalışır müxtəlif dövlətdə. Demokratiya və liberalizmdən danışır. Amerikanın yatırımları varmı? Çinin fikir verin, Çin liberalizmdən danışmır, demokratiyadan danışmır. Amma Çin yatırımlar qoyur başqa ölkələrə. Konkret biznes maraqları. Biznes maraqları və Çin tutaq Amerika şirkətlərindən və dövlətindən fərqli olaraq şərtləri də yoxdur bu yatırımı qoyanda. Sən bunu eləməlisən. Və xüsusən də siyasi motivləri olan şərtləri. Bəli, şərt. Amma orada da bir təhlükə var, onu da sizə deyim. Sonra Çinin o şirkətlərlə bağlı müəyyən problemlər əslində çıxır. Məsələn, Mərkəzi Asiya ölkələri müəyyən problemlər yaşayırlar və 3-4 il ərzində böyük toqquşmalar olub. Niyə? Çünki Çin yatırım qoyanda daha ardınca müəyyən iqtisadi şərtlər gəlir və Çin vətəndaşlarını gəlir-yerləşdirir orada. Orada müəyyən təhlükələr yaradır. Amma Amerikadan fərqli olaraq yatırımlar qoyur, çünki maliyyə resursları böyükdür. Bidenin deyir indi bəli, Rusiya və Çini biz dayandırmalıyıq. Amma necə dayandırmalı? Yəni illər dayandıra bilmirsiniz. Rusiya da bildiyini edir, Çin də bildiyini edir. Niyə bildiyini edir? Çünki yekdil bir siyasət yoxdur qərb ölkələrinin. Və siz dediniz ikili. Bəzi ölkələr ikili oynayırlar. Məsələn, Fransa və Almaniya görür. İkili oynayırlar. Güya Rusiyaya qarşı sanksiyalar tətbiq edirlər. Amma Rusiya ilə sıxan əməkdaşlıq da davam edir. Qaz alırlar, enerji resursları ətrafında müəyyən belə deyək, müqavilələr imzalayırlar. Məsələn, Merkel çıxış edir. Merkel artıq bu onun son toplantısıydı. Artıq 16 ildən sonra bir başqa namizəd onun yerinə gələcək və kansler olacaq. Partiyasının lideri artıq dəyişib. Yəni, Merkel də deyir, məsələn, vaxtilə Amerika prezidenti Trump Almaniya siz nəyə görə tənqid edirdi? Deyir, mən Almaniyanı anlamıram. Almaniya deyir ki, gəl məni Rusiyadan qoru Amerika üçün. Amma nə NATO-ya istənilən qədər pul köçürür? 2%. Digər tərəfdənsə, gedir Rusiyadan qaz alır. Yaxşı, deyirsən gəl məni Rusiyadan qoru, amma Rusiyadan özün geyib qaz alır. Bu ikili yanaşmadır, çiftə standartlar türkülər deyir. Bunu tənqid edir Amerika prezidenti Biden. Biden indi onlar razılığını da bildirdi ki, sizin efirdə də getdi. Artıq bu ölkələr NATO-ya daha çox belə deyir, pul ayırmağa güya başlayıblar. Merkelin çıxışına gəldikdəsə, orada bir önəmli məqam söylədi Əfqanistanla bağlı. O məsələ də bugün danışıqlar predmeti olacaq, Erdoğanla da o danışılacaq. Bilirsiniz, Biden prezident seçilənə sonra elan etdi ki, sentyabrın 11-nə qədər, özü bilirsiniz də, bu çox simbolik rəqəmdir, bəli. 20 illik qeyd olunacaq terrorçuların Amerika hücumunu. Bu ilin sentyabrın 11-nə qədər Əfqanistan bütün gücləri çıxaracaq. Yaxşı, çıxaracaqsınız, bə Əfqanistanın taliyyə necə olacaq? Demək, Əfqanistanda yenidən vətəndaş müharibəsi ehtimalı arta bilər. Çünki Taliban gücünü itirməyib. Bu bir. Amma indi Türkiyə ilə danışıqlar gedir ki, Erdoğanla məsələ danışılacaq. Türkiyə ordusu Kabul havalimanında qalacaq. Yəni, baxmayaq ki, Amerikan qoşunları, NATO qoşunları orada tərk edəcək. Türkiyə orada qalacaq. Türkiyədə Əfqanistan özü dost dövlətdir. Bizim özümüz Azərbaycan da Əfqanistan özümüzə dost dövlətdir. Orada bizim hərbçilərə də xidmət keçib. Biz Əfqanistana yardım edir. Əfqanistan da Qarabağ savaşında bizə dəstək verdi, bizim mövqeyi dəstəklədi. Yəni Əfqanistan da bizim üçün qardaş bir dövlətdir, söz yox. Amma NATO çərçivəsində artıq oranı tərk etməyə çalışırlar. Yaxşı, tərk etməyə çalışırsınız. Əfqanistana hədəflər qoymuşdu. O hədəflərə çatdılar mı? Çata bilmədilər. Yəni Taliban o gücünü o qədər itirmir. Yeganə çatdıqları hədəf o oldu ki, Bin Laden o zaman Əfqanistanı tərk etdi, qaçdarca gizləndi. Sonra yerini Pakistanda tapıb qətlə yetirdilər. Yeganə nəticə bundan, o da Barack Obama'nın prezidenti dönəmində oldu. Burada da sizin reportajda da qeyd edildi, yəni o liderlər də qeyd edildi. Gürcüstan və Ukrayna haqqında danışacaqlar, amma qərar verilməyəcək. Qərar verilməyəcək. Rusiya və Çinlə bağlı da, yəni müqavimət davam edəcək, amma Rusiya və Çinə qarşı hansı qərar verilə bilər ki. Dünən, səhv etmirəm ki, Böyük Britaniyanın baş nazirinə bir sual verib, bir ingilis jurnalistindən biri ki, bəs Biden Rusiya prezidentini qatil adlandırmış, siz bu barədə nə düşünürsünüz? Dedi, bəli, Rusiya prezidentinin davranışı bizim xoşumuza gəlmir. Məsələn, Solsberry olayını xatırlatdı. Solsberry-də xatırlayan keçmiş Rusiya xəfiyyələr zəhərlənmişdi. Skripal və onun qızı. Bəli, yəni, bəli. Boris Johnson da o ittihamı səsləndirdi ki, burada Kremlin əli olub. Yəni, Kremli ittiham edib. Yəni, bax, fikir verin. İllərdir Rusiya ilə dialoq davam edir. Amma təxminən 15 ildir ki, bir çox körpülər Rusiya ilə yandırılıb, Rusiya yandırıb daha doğrusu. Məsələn, bir sitat sizə xatırladım. Amerikanın keçmiş prezidenti George Bush
2000-ci illərin əvvəllərində Rusiyaya səfərində Rusiya Putin yeni prezident seçmiş. Dedim, mən onun gözlərinə baxdım, səmimi insana oxşuyur Putinə. Münasibətlər o qədər narallaşmışdı. Düz iki çeçen müharibəsi olmuşdu, Rusiyaya qarşı müəyyən ittihamlar səsində. Amma son illərin gələn hadisələrinə fikir verək ki, körpülər necə yandırılıb. 2008-ci Rusiya-Gürcüstan müharibəsi, Abxaziya Vasitiyanın ilhaqı, 2014-cü il Kırmın ilhaqı və Donbasın ələ keçirilməsi separatçılar tərəfindən. Qırmızı cizgilər keçirdi. Daha sonra keçmiş Rus xəfiyyələri müxtəlif dövlətlərdə müəmmalı şəkildə zəhərlənmələri və qətlə yetirilməli. Bunu da Moskvada axtardılar günahını. Və ən əsası kiber müharibələr. Amerika başda olmaqla bir sıra Avropa ölkəsi Rusiyada hakerlərin seçkilərə qarışdığını iddia edir. Yəni görün nə qədər mövzular bu 10-15 ildə körpüləri yandıracaq mövzular peyda olub. Və mən görmürəm ki, bu münasibətləri Rusiyada necə normallaşdırmaq olar indiki vəziyyət. Rusiya aydın məsələ ki, Kırımı tərk edəsi deyil, Ukraynaya qaytarası deyil. Amerika və Avropada Kırıma görə Rusiyaya sanksiyalar yumşaltmayacaqlar. Amma bu sanksiyalar Rusiyanın siyasətini dəyişməyə də vadar etmir. Gəlir Çinə, Rusiyadan fərqli olaraq Çinin iqtisadiyyatı güclüdür. Rusiyanın iqtisadiyyatı o qədər güclü deyil. Amma yəni, Çin... qaz satışından ancaq o pullar əldir. Amma Çinin iqtisadiyyatı güclüdür. Yəni, Çin təhlükəsi Rusiya təhlükəsindən daha üst səviyyəyə qalxıb qərb ölkələri üçün. Çünki məsələn, Çində islahatlar, iqtisadi islahatlar təxminən 70-ci illərin sonundan başladı. 80-ci illərdə bu islahatlar davam etdi, 90-cı illərdə daha da sürətlən. 2000-ci illərə qədər Çinin əsas prioritetləri iqtisadiyyat idi. Amma iqtisadi qüdrəti artdıqdan sonra 2000-ci ildən başlayaraq Çin hərbi qüdrətini artırmağa da qərar verdi. Bundan sonra artıq qərb özü üçün təhlükə hiss etməyə başladı. Məsəl üçün, 2035-ci ilə qədər Çinin iqtisadi gücünün Amerikanı üstələcəyi haqqında proqnozlar var. Hərbi qüdrəti də artır. Məhz bunun nəticəsi olaraq Amerika bölgədə dördlü bir format yaradıb. Amerika, Yaponiya, Avstraliya və Hindistan Çini saxlamaq üçün. Və təsəvvür edin, Yaponiya 2-ci Dünya Müharibəsindən sonra konstitusiyasını dəyişmək məcburiyyətində qalır. Çünki 2-ci Dünya Müharibəsindən sonra məğlub oldu və Amerika Yaponiya işğal edəndən sonra qadağan elədi ki, ordusu olsun. İndi Amerika özü Yaponiyaya razılıq verir ki, ordu yarada bilərsən, gücləndirə bilər. Yaponiya artıq konstitusiyasını dəyişib, ordunu gücləndirmək istəyir. Niyə? Çünki o da Çin təhlükəsindən ehtiyat edir. Bəli, bəli. Yəni, bu məsələlər əldindir ki, hamısı Brüsseldə müzakirə olunacaq. Amma nəticə nə olacaq, orası maraqlıdır və iki tərəfli görüşlər də maraqlıdır. Çünki indi Cumhurbaşqanı Türkiyə bu iki tərəfli görüşlər də həyata keçirir. Bəli, bəli, Elxan müəllim, bu dəfə də, belə deyək, üstündə dayanan, təməldə dayanan məsələləri qeyd etdiniz. Almaniyanın tərəfdaşları qarşısında, xüsusən də NATO qarşısında öhdəlikləri məsələsinə toxundunuz, ümumdaxili məhsul göstərsin, sərgiləmsə 2%-ə qədər NATO-ya yatırım etməlidir. Etmirdi Donald Trump-ın vaxtında. Donald Trump oradan hərbçiləri çıxartmaq qərarına gəldi, Biden isə gəldi, dedi ki, hər şey qaydasındadır, belə hərbçilər qalsın. Sərgiləmsə Rumuniyaya aparmaq istəyirdi hərbçiləri, əgər bu yadımdan Avropada iki cür dövlətlər var. Amerikanın müttəfiqləri var, bir də Amerikanın özünü bərabər hüquqlu sayan dövlətlər. Məsəl üçün, Fransa özünü lider sayır. Bəli, bəli. Amma Almaniya bir qədər Amerikadan asıldı 2-ci Dünya Müharibəsinin nəticələrinə görə. Amerikanın Şərqi Avropa dövlətləri arasında ciddi müttəfiqləri var. Əsas müttəfiqlərindən biri Polşadır. Bəli. Polşa Amerikanın Avropadakı əsas dayaqlarından biridir. Rumuniyada sayma, Baltik ölkələrə gedir. Hansı ki, konkret antirus mövqeyi ilə özlərini göstərir. Polşa daha çox antirus mövqeyindən çıxış edir. Polşa tarixi məqamlar da var, Rusiya, Çar Rusiyasının tərkib hissəsi olub, Polşada qırğınlar olub, 2-ci Dünya Müharibəsində Almaniya, faşist Almaniya, Rusiya faktiki iki, sovetlər iki yerə parçaladılar. Xatın meşələrində nə qədər minlərlə Polşalı zabidi, günahsız zabidi güllələdi Stalin rejimi. Ona görə Rusiya ilə münasibətlər alınmadı. Üstəgəl də prezidentləri təyyarəsi Rusiya səmasında partladı. Bəli, bəli. O məsələ Polşaya üçün qaranlıq qalıb. Bir çox məsələlər araşdırılmıyor. Ona görə Rusiya ilə münasibətlər alınmadı. Ona görə Amerikanın dəstəyini ümidlidir. Amma Fransa özünü belə deyək də, oyunçu sayır. Fransa özü bu yaxınlarda qayıdıb beləsinə NATO hərbi blokuna. Uzun müddət NATO siyasi blokunda var idi, hərbi blokunda yox idi. Yox idi. Sarkozi dönəmində səhv etmirəmsə qayıtdılar hərbi blokuna ki, güclərini göstərməsi üçün. Amma yəni Fransa mən real bir güc əslində belə saymıram. Və real gücə gəlincə isə burada, inanırım, siz də mənimlə razılaşarsınız, Türkiyə faktoru çıxır oradakı. Konkret olaraq hərbi baxımından Türkiyə həm Türk əskərlərinin
ölümə rahat şəkildə gedə bilməsinə dair müxtəlif Avropa ölkələrində də stereotip deyirlər, amma hər bir şayədə bir doğru bir məqam var. Bir Ruslar demişkən üzüminka deyirlər ona. İndi biraz əvvəl barəsində danışdığınız məsələ ilə bağlı sizə sual vermək istəyirdim. İki tərəfli görüşlər burada keçirilib. Ayaqüstü görüş oldu. Joe Bidenlə deməli Recep Tayyip Erdoğan, sonra isə Jens Stoltenberg gəldi yanına. Erdoğan tutdu Stoltenberg'in qolundan və başladılar üçü bir yerdə söhbət eləməyə. Söhbətin təfərrüatları məlum deyil hələ ki. Yəqin zarafatlaşıblar. Ola bilər. Bəli. Və ikinci məsələ isə, yadınızdadsa, Macron demişdi ki, mən Recep Tayyip Erdoğanla Qarabağ barədə danışmaq istəyirəm. Biz bunu bundan əvvəlki buraxılışlarda da müzakirəsinə aparmışdıq və bugün də bu görüşlə bağlı ortada artıq bir sıra məlumatlar var. Erdoğan-Macron görüşü və Erdoğan-Biden görüşü ilə bağlı hansı gözləntilər, hansı fikirlər var ortada? Recep Tayyip Erdoğan əvvəlcə Macronla görüşü, Fransa prezidentlə. Fransa ilə münasibətlər Macron gələndən sonra xeyli gərginləşmişdi. Bu da Fransanın ucbatından baş vermişdi. Türkiyə müxtəlif məsələlərdə ittiham edirdi. Bəli, bəli. Səbəbsiz olaraq. Amma niyə qıcıqlanırdı Fransa-Türkiyənin siyasını? Bunun bir səbəbi var. Bu da Afrikada. Fransa illərlə Afrikada, belə deyək də, Türkçə desək, həm hegemonu, həm sömürgəçiliyinlə məşğul idi. Düz indi orta əsrlər deyil, amma yenə də Fransa, mən bir rəqəmlə tanış olmuşdum, Afrikadan, tək Afrikadan gəlirlər, illik gəlirlər, 400 milyard dollara çatır. Sömürür də, yəni orada şirkətləri var. Bəli, bəli. Və son illər Türkiyədə Afrikada yer almağa başlayıb, amma bərabər hüquqlu tərəfdaş kimi. Orada fabrik və zavodlar dikir. Yəni, Fransa gördü ki, onu sıxışdırır Türkiyə. Çin də Afrikaya meyil salıb, orada müəyyən yatırımlar həyata keçir. Ona görə Türkiyə ilə münasibətləri gərginləşdi və Yunanlarla türklər arasında müəyyən toqquşma, belə deyək, toqquşma əhval rüyası olanda Fransa Yunanları da dəstəklədi. Suriyada Türkiyə əleyhinə çıxır. Qarabağ məsələsində ermənilərə dəstək verdi ki, Türkiyə burada bölgədə güclənməsin. Amma bugün Macronla görüşüb. Bundan əvvəl bir Macronun bir fikri də olmuşdu. O da Erdoğanla arasında bir konflikt yaratmışdı ki, Macron xatirinin bir fikri olmuşdu ki, NATO beyin ölümü keçirib. Erdoğan cavabı belə olmuşdu, beyin ölümü NATO keçirib, sənin başın keçirib. Yəni, belə bir sərt şəkildə cavabı olmuşdu. Amma son günlər dialoq başlayıb Ankara ilə Paris. Əvvəlcə Xarici İşlər Nazirləri görüşlər bir müddət öncə. Və isti bir dialoq oldu. İndi də bu gündə Macronla Erdoğan arasında görüş oldu. Hər iki tərəf deyəsən, bir qədər sərt retorikadan geri addım atırlar. Sərt, amma Qarabağa gəldikdə Türkiyənin mövqeyi bəllidir, Azərbaycana dəstək davam edir. Fransa çox yanlış mövqeydən çıxış etdi. Yəni, Fransa vasitəçidir, həmsədirdir, tərəflərə eyni məsafədə olmadı. Amma Fransa bir mənalı müharibə və ondan sonra ermənilərin tərəfini tutub. Haqsız onların bütün iddialarına dəstək verir. Bu mövqeydən çəkinməlidir Fransa. Düzdür, Macron Paşinyanla görüşdən sonra Azərbaycan prezidentinə də bir məktub göndərdi. Amma biz məktublara yox, vədlərə yox, real addımlara baxırıq ki, Fransa yenə də Ermənistan siyasətini dəstək. Nə vaxt ki, bu siyasətindən vaz keçər, Azərbaycanla köhnə tərəfdaşlığı qayıdır. Ondan sonra biz bəli, Fransa neytral mövqeyindən danışa bilərik. Amma Fransa Türkiyəni bölgədə sıxışdırıb çıxara biləcək güc deyil. Və fikir verin, Erdoğan sabah artıq Azərbaycanda olacaq. Qarabağda olacaq, Şuşada və çox ciddi açıqlamalar olacaq. O açıqlamanın bir ünvanı Ermənistan, bir ünvanı Rusiya, bir ünvanı da Avropa ölkələri və elə Fransanın özü olacaq. Türkiyə bölgədə yerləşib, Türkiyə Azərbaycanda yerləşib, Türkiyə Qarabağda da yerləşib. Türkiyənin Qarabağa yatırımları artır. Hava limanları, yollar, türk şirkətləri Kəlbəcərdə belə deyək yataqların işlənməsində və böyük ehtimalla türk hərbisi də Qarabağda olacaq. Bu da hamıya mesajdır ki, Türkiyə bölgədə möhkəmdir və buna Fransa kimi dövlətlər mane olmur. Fransa burada uduşlu variant nə ola bilər Fransa üçün? Bu regional layihələrə qatılması ki, yəni konstruktiv mövqedən çıxış edərsə, Azərbaycan da Fransa ilə əməkdaşlığı davam etdirməkdə əslində maraqlıdır. Çünki biz anlayırıq ki, Fransa hər halda Avropanın iki aparıcı dövlətindən biridir. Biz Fransa ilə münasibətlərin gərgin olmasını istəmirik əsla. Amma ermənipərəst mövqedən də çəkilməlidir. Yəni bərabər hüquqlu əməkdaşlığa qayıtmalıdır. Hər bir məsələdə ermənilərin tərəfini tuturlar. Hər bir məsələdə. Yaxşı, əsrlər deyirlər, bir hissəsində biz geri qaytardıq. Bir dəfə Fransa prezidenti Macron minalanmış ərazilərin xəritəsi ilə bağlı bir cümlə dedi mi? Amma indi dünya və bəşəriyyət gördü ki, belə bir problem var. Paşinyan o xəritələrin bizə verməsi dünyaya onu göstərdi ki,
minalanmış ərazilər var və bu xəritələr Ermənistandadır. Və Paşinyan özü də etiraf etdi ki, bizdə başqa xəritələr də var. Yaxşı, bundan tələb edin. Bəli, tələb edin, o biri xəritələr də versin. Biz əsrlərin əli qana batmayan o, o terrorçudan bir qismini geri qaytarmağa hazırıq. Amma qoy Macron və digərlər də Ermənistana iradəmiz. Məsələn, Amerikalı diplomatlar Bakıda da oldular və İrəvana getirdi, bu mövzunu qaldırdılar. Və sonra Blinken özü də Azərbaycana təşəkkürünü bildirdi, Amerikanın dövlət kadı. Amma Fransadan bir təşəkkür bizə eşitdiyimi? Macrondan və yaxud Fransadan Xarici İşlər Naziri bizə bir təşəkkür etdiyimi? Bu məsələdə də ermənilərin tərəfini tutmağa çalışdılar. Və bu da bir tərəfdən bizə mənmalı kimi gələ bilər, amma Fransanın da mövqeyi ortada da məlum məsələdir. İstəkləri nədən ibarətdir, nə etmək istəyir, bu da belə baxanda bir tərəfdən başa düşülür, bir tərəfdən isə tamamilə anlaşılmazdır. Deyirlər ki, biz sülhün tərəfdarıyıq. Amma mina xəritələrlə bağlı sizin də qeyd etdiyiniz kimi ortada bir şey yoxdur. Və ümid edirəm ki, bu mina xəritələrinin qaytarılması, verilməsi Azərbaycanın prosesi davam etdiriləcək və bu NATO görüşündən, NATO-nun samitindən sonra da gözləntilər çoxdur təbii ki və siz də biraz əvvəl qeyd etdiniz ki, Erdoğanla Macron arasındakı danışıq prosesində də bəzi gərgin məqamlar kənarlaşdırılıb. Gərginliyin azaldılması təbii ki, yaxşıdır çünki məntiqli yanaşma üçün, məntiqli danışma üçün və elə bu arada bizim vaxtımız yekunlaşır. Sizin də maraqlı fikirlərinizə görə, məntiqli yanaşmanıza görə həmişə olduğu kimi biz sizə təşəkkür edirik. Qonağımız olduğunuz üçün də Elxan müəllim. Çox sağ olun. Və əziz tamaşaçılar, bir daha qeyd edeyim. Studiyamızın qonağı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu idi. Biz NATO Alyansının samiti ilə bağlı bir sıra nüansların müzakirəsini apardıq. Gürcüstan faktoru var burada. Joe Bidenlə Erdoğanın danışığı söhbəti ayaqüstü. Macronla Erdoğanın söhbəti ortada qoyulan məqsədlər, NATO-nun bu məqsədlərə çatıb çatmayacağı, Rusiya faktoru, Çin faktoru və digər məsələləri Elxan mənim bizə ətraflı şəkildə şərhini verdi. İnanırıq ki, sizin də suallarınızı cavablandıra bildi və bizə ayrılmaq burada yekunlaşır. Ayrı 24-ün efirində gündəmə baxdınız. Görüşənədək.